Abşeronda isə küllü miqdarda narkotik vasitə ilə keçirili. Polis idarəsi əməkdaşlarının Xırdalan şəhərində keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində əvvəllər məhkum olunmuş 50 yaşlı Elşən Ağayev saxlanılıb. Onun mənzilindən 3 kg marixuana, 10 qram heroin, müxtəlif şəkillərdə amfetamin və psixotrop maddələr aşkarlanaraq maddi sübut kimi götürülüb. Faktla bağlı Abşeron rayon polis idarəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. İran vətəndaşından almışdı. Nə üçün sərdələmişsiniz? İstifadəçiyəm, öndəki biraz satmaq məqsədi. İstifadə edin, mən də satmaq fikrim var idi. Aparmış araşdırma zamanı məlum olmuşdur ki, Ağayev Elşən Qurbanoğlu Rusiya Federasiyasında həbsdən azad olunduqdan sonra Bakı şəhərinə gəlmiş və Abşeron rayonunda kirayda yaşadığı ünvanda narkotik vasitələrinin satışı ilə artıq 2 aydan çoxdur ki, məşğul olur. Buraxılışımızı davam etdiririk.